Kabır, Ulu Önderimiz Heydar Aliyem'in anım günüdür. Gelin babamızı bir dergâli sükutla yad edelim. Allah rahmet eylesin.
Ve Hansa Pir vefat etmişti. Ulu Önderimiz 2023 yılın 12 Ekim'de vefat etmişti. Heydar Aliyev'in kitaplarından bir neçesini qeydir. Təhsil milletin gələcəyidir. Tarix həmişə hər şeyi öz yerinə qoyur. Müəllim yanan şam kimidir. Və belə çoxlu gözəl kəlamlar var Ulu Önderimizin. Heydar Aliyev haqqında bir neçə cümlelik məlumat qeyd edin. Heydar Aliyev 1923-cü il 10 May Naxçıvan rayonunda anadan olur. O təhsilini bitirəndən sonra Azərbaycan Respublikasının prezidenti olur. Azərbaycanın müstəqil dövlət edir və sair xidmətlər edir. Biz onu çox sevirik. 12 dekabrın hər çıxanlı günüdür. Heydar Aliyevin dünyasının dəyişdiyi gündür. Ümumi liderimiz neçənci ildən anadan olur. Ümumi liderimiz 1923-cü ildə anadan olur. Ümumi liderimiz neçənci il və hansı gün vəfat etmişdir? Ümumi liderimiz 2003-cü ilin 12 dekabr tarixində dünyasını dəyişir. Heydar Aliyevin kəlamlarından bir neçəsini qeyd edin. Dünyasını dəyişir. Heydar Aliyevin kəlamlarından bir neçəsini qeyd edin. Xalqı Heydar Aliyevin kəlamlarından bir neçəsini qeyd edin. Xalqı xalq edən, milləti millət edən onun ana dilidir. Tarix həmişə hər şeyi öz yerinə qoyur. Təhsil millətin gələcəyidir. Heydar Aliyev haqqında bir neçə cümlelik məlumat qeyd edin. Heydar Aliyev dahi şəxsiyyət, uzaq görən lider, cəsarətli insan idi. O öz həyatını doğma xalqına həsr etmişdir. Bütün dövrlərdə xalqa, layaqətlə, sədaqətlə xidmət etmişdir. 12 dekabr nə üçün onun günüdür? 12 dekabr Heydar Aliyevin vəfat etdiyi üçün 12 dekabr anım günü kimi qeyd edilir. Ümumi liderimiz neçənci ildə anadan olub? Ümumi lider 1923-cü ildə anadan olub. Ümumi liderimiz neçənci il və hansı gün vəfat etmişdir? Ümumi lider 2003-cü il 12 dekabrda vəfat etmişdir. Heydar Aliyevin kəlamlarında bir neçəsini qeyd edin. Təhsil millətin gələcəyidir. Xalqın, millətin taleyi hər bir insanın taleyini çevrilməlidir. Özgürlük və bağımsızlık hər xalqın milli sərvətidir. Heydar Aliyev haqqında bir neçə cümlelik məlumat qeyd edin. Heydar Ərizaoğlu Aliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 2023-cü il mayın 10-u ümumilli də 100 yaşını tamamladı. Onun milli mənsubiyyəti Mən həmişə fəxr etdiyim, bu gün də fəxr etdiyim, mən Azərbaycanlıyam. Türk xalqının ümumi lideri Ulu Öndər Heydar Əliyevin anım günüdür. 2003-cü il dekabrın 12-sində gözlərini əbədi yuman Heydar Əliyevin adı Azərbaycanın tarixi və taleyi qurulmaz pillərdə xalqın ictimai, siyasi, iqtisadi və mədəni həyatının bütün sahələrində dirçəliş məhz Ulu Öndərin uzaq görən siyasəti müdrik qərarları nəticəsində olub. Heydar Əlifzoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olub.